Digər bir qəza isə bugün səhər saatlarında Bakı-Qazax yolunun Qobustan qəsəbəsi ərazisinin keçən hissəsində baş verib. Bakıya tərəvəz daşıyan avtomobillə KAMAZ markalı yük maşını toqquşub. Hadisə yerində əməkdaşımız Ruslan Eldaroğlu da olub. Bakı-Qazax yolunun Qobustan qəsəbəsi ərazisində qeydə alınan hadisə zamanı KAMAZ markalı yük maşını yol kənarında dayanan 46 yaşlı Samir Haqverdiyevə məxsus Ford çırpıldı. Zərbə o qədər güclü olub ki, Ford markalı kiçik tutumlu yük maşını tamamilə yararsız hala düşüb. Ford'un sürücüsünün sözlərinə görə yaşadığı Axtafa rayonuna paytaxta tərəvəz gətirilmiş. Maşında isə təxminən 400 kisə xiyar olub. Hadisə maşın qızıdır. Mən avariyonu vurdum, rusunu vurdum, qırağa çəkdim. Su gətirir, siqaretlə su gətirmək istəyəndə onu gördüm, KAMAZ daldan belinə mindi keçdi. Bəs xəsarət alan olub maşınınızda? Günül var alan olub. Necə alan olub? Yaxşıdır, pisdir. Bəs KAMAZ'ın şoförü nədir, necə olub? Burada yatmışdı. Zərbə nəticəsində Ford hissələri ayrılıb ki, bu da maşında olan tərəvəzlərin ətrafa dağılmasına səbəb olub. Qəza zamanı maşında olan bir sərnişin yüngül bədən xəsarətləri alıb. Fordla toqquşmadan sonra KAMAZ təxminən 30 metr məsafə qət edib. Bundan sonra sürücünün idarə etməsindən çıxan yük maşını daş hasara çırpılıb. Yol nəqliyyat hadisəsinin təfərrüatları Baş Dövlət Yol Polis İdarəsinin İstintaq və Təhqiqat Şöbəsində araşdırılır. Qəzanın tam dəqiq baş vermə səbəblərini müəyyən etmək üçün avtotexniki ekspertiza təyin ediləcək.